Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Federasiyası Mülki Müdafiə Fövqəladə Hallar və Təbii Fəlakətlərin Nəticələrinin Aradan Qaldırılması üzrə Nazirliyi arasında mövcud sıx həmkərlik münasibətləri çərçivəsində Azərbaycanın işğaldan azad olunan ərazilərinin minalardan təmizlənməsə məhiyyətlərində iştirak etmiş bir qrup rusiyalı mütəxəssis Azərbaycanın hərbi-əməkdaşlıq sahəsində xidmətlərinə görə medalı və Fövqəladə Hallar Nazirliyinin əməkdaşlığa görə döyüş nişanı ilə təltif olunub. Martın 23-də Azərbaycan Fövqələdə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzində keçirilmiş təltif etmə mərasimində Fövqələdə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin rəisinin birinci müavini general-mayor Məhərməd Əsanov, Qarabağ Regional Mərkəzinin rəisi polkovnik Mirali Feyziyev, Rusiya Federasiyasının Fövqələdə Hallar Nazirliyinin mina axıranlardan ibarət qrupunun rəhbəri polkovnik Aleksey Zavtski və digər şəxslər iştirak ediblər. Mərasimdə çıxış edən Məhərməd Əsanov Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Federasiyasının Fövqəladə Hallar Nazirliyi arasındakı səmərəli əməkdaşlıqdan söz açıb. Bu əməkdaşlıq çərçivəsində işğaldan azad olunmuş ərazilərimizin minalardan təmizlənmə əməliyyatlarında rusiyalı pirotexniklərin iştirakını vurğulayıb. Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyinin mina axtaranlardan ibarət qrupunun rəhbəri polkovnik Aleksey Zavtiski təltiflərə görə minnətdarlığını bildirib.